Nizami Gəncəv adına Milli Azərbaycan Ədəbiyyatı Müzeyində şanlı və kədərli 100 illər mövzusunda elmi sesiya keçirilib. Tədbir Azərbaycan Xalq Cumhuriyyətinin və Bakının işğaldan azad olunmasının 100 illik yubileyinə həsr olunub. Sesiyanı Müzeyin direktoru Akademik Rafael Hüseynov açaraq 1918-ci il mayın 28-də Müsəlman Şərqində ilk parlamentli respublikanın məhz Azərbaycanda yarandığını xatırladıb. Osmanlı İmperiyasının hərbi naziri Ənvər Paşanın əmri ilə Qafqaz İslam Ordusunun yaradıldığını və Azərbaycan torpaqlarının işğaldan azad edilməsi üçün ölkəmizə göndərildiyini, Bakının 1918-ci ilin 15 sentyabrında Qafqaz İslam Ordusunun yardımı ilə qanlı döyüşlər nəticəsində Bolşevik Daşnak qüvvələrinin azad edildiyini deyən muzey direktoru bu əlamətdar hadisənin Azərbaycan tarixinin ən həll edici məqamlarından biri olduğunu vurğulayıb. Alim qeyd edib ki, məhz SSR dövründə Azərbaycan-Türkiyə münasibətlərinə əngəllər törədilib, Qafqaz İslam Ordusu işğalçı kimi məktəb dərsliklərində təbliğ edilib. Aparılan bütün təbliğatların öz hədəfinə çatmadığını vurğulayıb. Akademik Milli Azərbaycan Ədəbiyyatı Müzeyinin yerləşdiyi binanın tarixi hadisələrə şahidlik etdiyini və Azərbaycan hökumətinin ilk nazirlər kabinetinin burada yerləşdiyini diqqətə çatdırıb. Muzey direktoru Bakı və bütövlükdə Azərbaycanın istiqlalı uğrunda canından keçmiş türk əsgərlərinin adlarının küçə və məktəblərə verilməsinin, onlar haqqında bədii əsərlərin yazılmasının, filmlərin çəkilməsinin, həmçinin qəhrəmanların şərəfinə kompleks heykəllərin qoyulmasının zəruriliyini qeyd edib. Daha sonra muzeyin komparativistika və bədii tərcümələr şöbəsinin müdiri professor Şəfəq Əlibəylinin, Cumhuriyyət dövrü Azərbaycanın maarifçi qadınları və ictimai əlaqələr və mətbuat şöbəsinin müdiri Filoloq Gözlü fəlsəfə doktoru Nəzmiyə Yiğitoğlunun İstiqlalın hərbi yoldaşı mövzusunda məruzələr dinlənilib. Nigar Abbasova, Ziya Xudiyev, Sənan Salmanov, Elm TV.